Ermənistanın danışıqların formatını dəyişmək cəhdi sülh prosesini açıq-aşkar təhlükədir. Bu cəhdlər 2019-cu il martın 9-da həmsədrləri bəyanat verməyə vadar etdi. Bu bəyanatda onlar münaqişə tərəflərini digər tərəfin razılığı olmadan danışıqların formatında bir tərəfli dəyişikliklərin edilməsi tərəfindən çəkinməyə çağırdılar. Bu sözlər Azərbaycanın ATƏT yanında daimi nümayəndəliyin qurumun daimi şurasının noyabrın 7-sində keçirilmiş iclasında həmsədrlərin Dağlıq Qarabağ münaqişəsinin nizamlanması ilə bağlı təqdim etdiyi hesabat ətrafında müzakirələr zamanı səsləndirdiyi bəyanatında öz əksini tapıb. Bəyanatda xatırladılır ki, ATƏT-in Minsk konferansının formatı konsensus yolu ilə ATƏT-ə üzv olan ölkələr tərəfindən razılaşdırılıb, BMT-nin müvafiq qətnamələri tərəfindən dəstəklənib və formatın dəyişməsi müzakirə mövzusu ola bilməz. Stat. Minsk konferansı çağırılacağı və bununla bağlı konsensus əldə olunacağı təqdirdə Azərbaycanın Dağlıq Qarabağ regionunun Azərbaycanlı və erməni icmaları ilə məsləhətləşmə aparıla bilər. Lakin biz bu mərhələdən hələ uzaq, çünki Ermənistan Azərbaycanın bu regionun Azərbaycanlı icmasının mövcudluğunu tanımaqdan imtinə edir. Ermənistan Başnazirinin qızışdırıcı Dağlıq Qarabağ Ermənistandır nöqtə bəyanatı isə beynəlxalq ictimaiyyət, o cümlədən həmsədr ölkələr tərəfindən haqlı olaraq hiddətlə qarşılanır. Bu cür bəyanatlar həmçinin Ermənistan Müdafiə Naziri tərəfindən səslənən Qarabağ məsələsi artıq həll olunub bəyanatı sülh prosesi üçün zərərlidir. Üstəlik, Ermənistan tərəfi BMT Təhlükəsizlik Şurasının dəstəklədiyi və ATƏT-in qəbul etdiyi qərarların ziddinə gedərək israrlı şəkildə statusla bağlı məsələni irəli sürür. Statın son. Söylənən fikirləri başlı xəbərə şərh edən politoloq Məhəmməd Əsədullahzadənin fikrincə, formatın dəyişdirilməsi ilə bağlı tələblər Ermənistan tərəfindən danışıqların pozulmasına yönəlib. Ermənistanın baş naziri Nikol Paşinyanın Qarabağ münaqişəsinin nizamlanmasında tutduğu mövqe və ritorikası mövcud danışıqları pozmağa hesablanıb. Qeyd edim ki, danışıqlar formatını dəyişmək birbaşa Paşinyanın avanturasıdır. Məqsəd status quo-nu qoruyub saxlamaqdan ibarətdir. Hesab edirəm ki, ATƏT Minsk qrupunun vasitəçiliyini belə nəzərə almayan rəsmi İrəvan siyasi diplomatik danışıqları sabotaj edirsə, mütləq bu ölkəyə təzyiqlər edilməlidir. Məhz BMT tərəfindən qəbul edilən Minsk formatı çərçivəsində aparılan yenilənmiş Madrid prinsiplərindən imtina etmək Ermənistanın işğalçı siyasətinin bariz nümunəsidir. Lakin təəssüf ki, ikili standartlar və işğalçıya loyal münasibət Ermənistan rəhbərliyinin hələ də bu ritorikadan istifadə etməsinə gətirib çıxarıb. Ənənəvi danışıqlardan çıxmaq və formatı dəyişmək təbii ki, Azərbaycanın sərt reaksiyasına səbəb olacaq. Onu da qeyd edim ki, Ermənistan rəhbərliyinin bu sabotajı Qarabağda yenidən döyüş əməliyyatlarının başlamasına rəvac verir.